Tirmizinin Sünən əsərində Əbu Hüreyra radiyallahu anhudan gələn rəvayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur. İzə kənə əvvəlu leylətin min şəhri Ramazan suffidəti şeyatinu və maradətul cin. Ramazanın ilk gecəsi olduğu zaman, gəldiyi zaman şeytanlar və cinlərin maradə, yəni inatkarları zəncirlənir. Və hulliqat əbvabunlar, cəhənnəmin qapıları bağlanır. Fələm yuftəh min həbəb, yəni cəhənnəmin heç bir qapısı açılmır. Və futtihət əbvabul cənnə, cənnətin qapıları isə açılır. Fələm yuğləq min həbəb, heç bir qapısı bağlanmır. Və yunədi münədin yə bəğiyəl xeyr əqbil. Və o gecədə bir carçı, dəvətçi çağırır və deyir ki, ey xeyir istəyən kimsə, əqbil, yəni yönəl, xeyrə yönəl. Və ya bəği əşşərri əqsir və ey yəni şər istəyən insan kimsə, şərrinə, pis işlərinə son qoy. Və lillahi ütəqa'u minən nar, yəni Allah Teala'nın cəhənnəmdən azad etdiyi kimsələr vardır. Və zəlikə kullu leylə və bu da hər gecədir. Yəni, hər gecə, Ramazanın hər gecəsi Allah Teala'nın cəhənnəmdən azad etdiyi kimsələr vardır. Sən burada Peyğəmbər sallallahu aleyhi və səlləmin sözünü təəmmül et, fikirləş. Və yunədi münədi, yəni bir carçı çağıraraq deyir ki, ey xeyir istəyən insan, xeyrə yönəl. Ənnəkə qad istəqbəltə məvsümən il xeyir. Çünki sən xeyir bir mövsümünü, itaət mövsümünü qarşılamışsan və ona görə şiddətli şəkildə ona yönəl. Və orada olan xeyirlərə böyük şəkildə həris ol. Və iyyəkə thumma iyyəkə ən tudayyə alə nəfsikə hədir fürsətəl azimə və burada olan böyük fürsəti zay etməkdən özünü qoru. Hədər etməkdən özünü qoru, çünki bu qazanc mövsümüdür. Və qazanclı bir ticarət vardır bu ayda. Və idə zəhəbələn yəud, əgər gedərsə qayıtmayacaqdır. Bir daha qayıtmayacaqdır. Və ya bəğiyə şərri əqsir və həmçin hədisə keçir ki, ey şər istəyən, pislik istəyən insan, o pisliklərə son qoy. Ey, lə yəliqü bimən yəbtəq şər, əv tətəxərrək nəfsul şər, ən yutihə ləhəl məcəl, əv ən tətəmədə fi şərrihə. Yəni, bir insan ki, şər istəyir və yaxud da nəfsi şərrə tərəf yönəlmək istəyir, yəni ona yaraşmaz ki, bu cür yəni şərəfli ayda ona imkan versin, öz şərrində davam etmək üçün. Və ən təstəmirə fil daləliyə, yəni öz zəlalətində davam etmək üçün ona imkan verməsi yaraşmaz. Və mən ləm tətəxərrək nəfsu lil iqbəli aləllahi təbarəkə və tə'alə və təvbəti və nədəmi əndəmə yuqbil mithlə hədəl məvsimil kərim fəmətə tətəxərrək nəfsu. Bu cür əzəmətli bir mövsüm, belə ay gəldiyi zaman, bir şərəfli günlər gəldiyi zaman, gecələr gəldiyi zaman, insanın nəfsi Allaha tərəf yönəlmirsə, tövbə etmirsə və həmçinin günahlarına peşmançılıq hissi keçirmirsə, etdiyi günahlarına görə insan nə vaxt tövbə edəcək? Əgər bu cür şərəfli ayda da insan tövbə etmirsə və özündə, nəfsində olan o pis xislətlərə, o çirkin xislətlərə son qoymursa, nə vaxt son qoyacaqdır? Və kəthirun minənnəs qələbətü şəvəğil vəl muğrayət vəl mülhiyyət və əsbəhət aiqan və həcərə əsrətin ləhu ənit təvbəti və rücu ilə Allah. Yəni, bir çox insanlar vardır ki, yəni işlər və yaxud da əyləndirici, yəni yayındırıcı məsələlər onların tövbə yolunda, Allaha qayıtmaq yolunda bir maniyədir. Onların ayağına ilişən bir daşdır. Fəyusbihu və yumsi və huvə fittərafin və bəzəx və israf. Və görürsən ki, sabahladığı zaman, axşamladığı zaman israf içərisində, oyun içərisində, əyləncə içərisində və yaxud yuxu, tənbəllik içərisindədir və yaxud da zülüm və facirlik içərisindədir. Fəşəh Ramadan fursatun li əmthəli həuləyil qafilin li təvbətin nasuh və liqbəli ələllah. Ramazan ayı da belə qafil insanlar üçün tövbə etmək, səmimi tövbəyə və Allaha tərəf yönəlmək üçün böyük fürsətdir. Və idə ləm tətəxərrəki nəfsu fi hədəl məvsimil azim li təvbəti, fəmətə tətəxərrək, əgər insanın nəfsi bu cür dəyərli bir mövsümdə nəfsi itaətə, tövbəyə yönəlmirsə, nə vaxt yönələcəkdir?
Nə vaxt hərəkətə gələcəkdir? Və izə ləm yuqbil abdu aləllahi fi hədə şəhril mübarək fəmətə yuqbil. Bu mübarək ayda insanın nəfsi Allaha tərəf yönəlmirsə, nə vaxt yönələcəkdir? Həmçinin bu hədisdə Peyğəmbər s.ə.v. buyurur ki, وَلِلَّهِ اُتَقَاءُ مِنَ النَّارِ وَذَٰلِكَ كُلُّ لَيْلَهِ Allah Teala'nın cəhənnəmdən azad etdiyi kimsələr vardır. Bu da hər gecədir. اَنَّ اللَّهِ جَلَّ وَعَلَى كُلُّ لَيْلَهِ مِنْ لَيَلَى هَذَا شَرْلِ كَرِمِ يُعْتِقُوا نَاسَ مِنْ نَارِ جَهَنَّمِ Yəni, Allah Teala Ramazanın hər gecəsində cəhənnəmdən azad etdiyi kimsələr vardır. وَالْمُسْلِمْ تَتُقُ نَفْسُ عَنْ يَحْظَ بِهَذَا الْفَوْزُ الْعَظِيمِ Və hər bir müsəlman da istəyər ki, bu böyük qurtuluşa nail olsun. وَهُوَ أَنْ تُعْتَقَ رَقَبَتُهُ مِنَ النَّارِ Və o da, o qurtuluş nədir? Onun boynunun, boğazının cəhənnəmdən azad olması. Allah Teala hər birimizi oddan qorusun. فِي بَعْضِ الْأَحْيَانِ يُعْلَنْ فِي بَعْضِ الْأَمَاكِنْ عَنْ مُسَابَقَةُ وَجَوَازِ يُجْعَلْ لِكُلِّ يَوْمْ جَائِزَ اِمَّا أَلْفِ رِيَانِ Və bəzi vaxtlar, bəzi yerlərdə müəyyən müsabiqələr keçirilir və orada müəyyən mükafatlar təyin olunur. Və görürsən ki, insanlar o mükafatları eşitdiyi zaman, yəni toplum şəkildə ona yönəlirlər. كُلُّ وَهِ يُقَدِّمُ وَيَبْضُ وَيَجْهُدُ يَجْهَدْ نَفْسَهُ لِيَحْصُلَ عَلَى أَلْفِ رِيَالٍ اَوْ أَقَلَّ اَوْ أَكْثَرَ Və görürsən ki, insanlar o 100 manat, 200 manat və yaxud 1000 manatı əldə etmək üçün nə cür çalışırlar? İstəyirlər ki, orada qalib gələnlərdən olsun. Amma belə axirət mövsümü gəldiyi zaman, bu cür qiyamət mükafatları olduğu zaman görürsən ki, insanlarda rəğbət və himmə azalır və insanların istəyində naqislik ortaya çıxır. Və illə fi innəl layiq bil muslim indəmə yəsmə qavlən nəbi s.ə.v Amma o ki, qaldı müsəlman üçün layiq olan, gərəkli olan belə bir sözləri eşitdiyi zaman cəhənnəmdən Allah Teala'nı azad etdiyi kimsələr vardır. Yəni, buna həris olmalıdır. Azad olanlardan olmağa çalışmalıdır. Və ciddi şəkildə çalışmalı və Allah Teala'dan istəməlidir ki, boynunu, boğazını cəhənnəmdən xilas etsin və özü də Allaha yönəlsin və bu cür vədə nail olması üçün və bu cür böyük mükafatı əldə etməsi üçün. Bununla kifayətlənir. Allah təşkilatı, Allah'a sallallahu aleyhi ve sellem.